Abşeronda mənzilləri qarət edən dəstə üzvləri saxlanılıb. Bunlar Elməddin Əliyev, Tural Dəmiroğlu və sürücü kimi əlbir olan Yusif Əbülhəsənovdur. Onlar Saray qəsəbəsində 9 evdən oğurluq edərək vətəndaşlara külli miqdarda ziyan vurublar. Hazırda rayon polisi vətəndaşlara dəymiş ziyanın miqdarını müəyyənləşdirir. Faktlarla bağlı araşdırma aparılır. Neçə ev edirmişsiniz? 9. 9 ev edirmişsiniz. 9 evdən nə yaparmışsınız? Cürbəcür olub da, birində televizor olub, birində pul olub. Elməddin mənə məsələtdir, məsələtdaşdır, getdi şey, sahib məsələsindən bir dənə verildik. 3 dənə televizor, notbuk apardıq. Bir də ki, başqa bir də verildik. Kansanı arayla apardıq. Kansanı bir də su apardıq. Yəni, zəng eləyiblər, mən klinik aparmışam. Zəng eləyiblər, gəlmişəm, aparatın bunları götürmüşəm, aparıb düşürmüşəm saray qəsəbəsində. Deyiblər ki, bir saatdan sonra, bir saat yarımdan sonra gəlib bizi buradan götürərsən. Düşürmüşəm, çıxıb gedmişəm. Bir saatdan sonra gəlmişəm götürməyə. 2 dənə televizor, bir dənə notebook, bir də planşet olub. Götürmüşəm, çıxıb gedmişəm.